İmişli Ağcabədi yolunda ağır yol avtomobil qəzası baş verib. Milli TV-nin Aran bürosunun verdiyi məlumatda bildirilir ki, İmişlidən üzü Ağcabədi istiqamətində hərəkət edən Qazel markalı yük avtomaşını 2107 markalı minik avtomobillə toqquşması baş verib. Toqquşma nəticəsində minik avtomobilində olan şəxslərdən biri xəsarət alıb. Əlliyle gəlirdim deyə orayla. İmişlilər. İmişlilər gəldiyim yerdə bu da dayanmışdı deyə orada. Dalacaqda. Hər də göstərərdiz. Çəkilib gedəcək. Dalacaqda bir maşın. Nə qədər siqnal verdim elə belə bir yer oldu. Riski çıxdı qavuna saxlayam mən. Tormuz verdim. Nə qədər tormuz nə qədər saxlayam mən. Gəldim dəydim. Siz hansı istiqamətdə? Mən İmişli tərəfdən İmişli. Neçə il qardaş şardan çıxdı? 50. Hə. Bu qardaş da buradan qrupdan. Ne oradan çıktı? Risk çıktı. Maşında neşe ne tereydi? Maşında maşını da kırdı. Şuna veri. Sen de maşındaydı. Karşı taraf maşınları için. Karşı taraf bir tane şovur idi, bir tane de kadın idi, bir tane de şovur. Magistral Beyləqan Ağcabədi yoludur. Ama buradan 07 markalı maşın çıxıb yük maşının karşısına. Yük maşını isə 07'ni vurubdur. Yüngül xəsarət alan olub 3 nəfər. Biri az yaşlı uşaq olubdur. Allah kömək olsun. 07'də 3 nəfər olubdur. Gəlib, bax, düz burada, dayandığı yerdə də vurur.